Mən sizə indi bir kino film barəsində danışacağım. Bu, Azərbaycan kino tarixinin ən önəmli filmlərindən biridir. Yəni, birincisi deyilsə. 7 oğul istərəm kino filmi. Həm rejissurası, həm musiqisi, həm oradakı aktor çox gözəl. Orada iki məqamı istəyirəm sizin nəzərinizə çatdırım. Orada biri sizə bir personaj orada teatr hazırlayır. O, ölüm içində, o, davanın içində. O, qarşı durmanın içində. Bu, bolşeviklər tərəfdən olan bir personajdır və atışma düşəndə o, həmən o dekorasiyanı, harcısı oradakı olan atributları götürüb qaçır və bir ona deyir ki, ay, cəmaat ölüm ayında bu saqqan üçün, sən teatrdan da, teatr hayındasan. O deyir ki, hey, deyir cahil, ey düşüncəsiz, təxminən. Deyir ki, ən böyük inqilab mədəni inqilabdır, mədəni inqilab. Yəni, bir millətin mədəniyyəti ancaq onu yüksəldə bilər. Bütün qələbələr, bütün zəfərlər belə mədəniyyətsiz toplumu uçurma aparacaq. Toplum o qələbələrə layiq olmalıdır. Nail olmaq başqa, layiq olmaq başqa. Nail ola bilərsiniz. Bu da çətin bir şeydir, bu da şərəfli bir məqamdır. Amma toplum o qələbələrə layiq olmayandır. Yəni, baxın, paralel gətirəcəm. Gürcüstan, balaca Gürcüstan, Sovet dövləti dağılandan sonra mədəni sferalarda tənəzzülü var mı? Yox. Kino bizdə necə, orada necə? Bəzən deyilə paraleli gətirmə. Necə gətirməyə? Gətirməsə bizi irəli bir adım ata bilməyəcəyik. Və yaxud teatr Gürcüstanda. Bizdə teatr. Opera Gürcüstanda. Balet Gürcüstanda. Bizdə opera, balet. Rəssamlıq, heykəltaraşlıq və s. və s. və s. Bab balaca Gürcüstanda. Mədəniyyət ölən yerdə xalqın özü ölür. Biz mədəniyyətimizi, bax, biz 60-cı, 70-ci illərdə Sovet dönəmində olan mədəniyyətimizi hələ renesans elan edib, bugün intibah elan edib o mədəniyyəti bərpa eləməliyik ki, bir addım irəli gedə bilək. Və digər bir personaj da var o filmdə. O filmin ən böyük qəhrəmanı orada iki qəhrəmanı. Biri bolşeviklər tərəfindən mədəni inqilabı söyləyib. Milləti işığa aparmaq istəyən. İkincisi, Gəray bəydir. O mənfi qəhrəman deyil. O bir milliyyətçi. Öz millətinin azadlığı uğrunda düşmənə qarşı mübarizə aparan və sonda da hətta düşmənə, o bolşeviklərə bizi işğal etmək istəyən və işğal edən o qüvvəyə. Hətta özünün öldürülməsi hədiyyəsini belə şansını vermir. Özü özünü vurub və deyir ki, get, diqqət frazlayanın. Diqqətli olun, görün nə frazadır. Bəli, ad bizimdir, amma ləqəbə baxın. Ged o Sarı Şəmistana, de ki, bəli, Sarı Şəmistana, de ki, öldürdüm Gəray bəyi. Bir milləti öldürmək üçün onun azadlıq hissini və mədəniyyətini öldürmək lazımdır. Və o kino filmin rejissurası, oradakı ssenari onu deyir ki bizə, mədəniyyət və azadlıq sevgisi milləti işığa gətirə bilər. Ona görə də, əziz dostlar, siz bizim proqramlarımıza diqqətli olun. Bu işarə layiq çıxarsın. Tıqlayın ki, daha çox insan eşitsin buradakı həqiqətləri. Bizim qonaqlarımız da bugün Elə Xəqani bəyin söylədiyi kimi sizə həqiqətləri və işığa yolu göstərməyə də davam edəcək. Təşəkkürlər. Tanrı sizi qorusun. Sağ olun.